Azərbaycanda pensiyaların indeksləşdirilərək artırılması nəticəsində orta aylıq pensiya məbləğinin 436 manatdan 485 manata, yaşa görə orta aylıq pensiyanın məbləğinin 467 manatdan 519 manata çatacağı proqnozlaşdırılır. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov pensiyaların indeksləşdirilərək artırılmasına dair mətbuat konferansında dedi. O bildirdi ki, yanvar ayı üzrə pensiyalara edilmiş artımlar fevral ayının pensiyası ilə birgə ödənəcək. Əgər bu məbləğ tutalım ki 1000 manatdırsa, söhbət burada artımdan 112 manatdan gedir. Yəni fevral ayında kimin pensiyası tutalım ki 1000 manatdırsa, o həm fevral ayının 112 manatını alacaq, eyni zamanda yanvar ayının artımını alacaq və beləliklə vətəndaşlarımızın bir çox halda narahatçılığı ola bilər ki, məsələn biz bunu fevral ayında əgər elan ediriksə, bəs yanvar ayının artımı artıq əldən getmiş olur. Amma biz bunu da nəzərə alaraq növbəti sosial ödənişlərdə nəzərə alacaq və qeyd etdiyim kimi burada pensiya məbləğlərinin həm ümumi şərtlərlə pensiya çıxmış vətəndaşlarımız bəhrələnə biləcəklər, eyni zamanda bizim hərbi qulluqçularımız, dövlət qulluqçularımız, hüquq mühafizə orqanlarından pensiya çıxmış şəxslərimiz də bəhrələnə biləcək. Bilirsiniz ki, ötən illər ərzində bəzi hallarda onlar fərqli şərtlərlə artımları həyata keçirirdilər onlara münasibətdə. Amma artıq ötən ildən başlayaraq 1 yanvardan biz vahid indeksasiya sisteminə keçdik. Bu da o deməkdir ki, artıq bütün təbəqələr, bütün kəsimlər, pensiyaçılarımız eyni şərtlərlə avtomatik olaraq yanvar ayında ki, biz bu rəsmi rəqəmləri əldə edirik, onlar pensiyalarında bu artımları hiss edə bilirlər. Nazir müavini onu da vurğuladı ki, 2024-cü il üzrə pensiyaların maliyyələşdirilməsi üçün 6,5 milyard manat vəsait nəzərdə tutulub. Qeyd edək ki, Prezident İlham Əliyevin bugün imzaladığı yeni sərəncamla bütün növ pensiyalar indeksləşdirilərək 11,2% artırılıb. Ümumilikdə 1,1 milyon pensiyaçını əhatə edən artımlar üçün illik əlavə olaraq təqribən 630 milyon manat xərclənəcək.